dəfinə bağlanırıq birbaşa. Dəfinə bağlanırıq. Alo, Afət. Afət. Ergiz, Ergiz, hazırda Yeni Surat xanında qəbristanlıqdayıq. Əhmətət artist A Gönbəyləri son mənzilə yol salırlar. Gördüyünüz kimi dostlar, sənət dostları da buradadır və bu saniyələrdə artıq dəfn olunur Əhmətlər artist. Gidecek. Ergiz. Bəli, bəli. Və göründüyü kimi insanlar, Aygün xanımın dəyərini, qiymətini bilən insanlar oradadılar. Çox böyük insan, belə deyərdim ki, ordusunu biz görürük. Bu da insanların sənətkara olan elə bir borcudur. Devam edin, devam edin. Allah rahmet eylesin. Heyf. Heyf. Niye yanıp bu ocak? Yanıp külü kalacak. Bilmirəm nə olacaq. Yenə bağlantı qurmuşuq, seyr edirsiniz. Həqiqətən də çoxdur insanlar. Kənddə olan, yaşayan insan. Mən buradan səhv eləmirəmsə, Əmircan kəndidir. Yeni Suraxanı. Yeni Suraxanı. O Suraxanıdan idi da hələ. Özü vəsiyyət eləmiş ki, atasının yanında. Suraxan cəmaatı çox böyük üstünlük təşkil edir orada. Bütün belə demək, Suraxanı. Suraxanı demək, axsaqqalları, ondan sonra hörmətli adamları, rayon ictimaiyyəti, rəhbərlikdən olan insanlar hamısı orada iştirak edirlər. Mədəniyyət Nazirliyinin əməkdaşları orada iştirak edir. Ondan sonra bütün demək, kanalların orada jurnalistləri var. Və onun adına layiq, mən belə başa düşürəm ki, bir dəfn mərasimi həyata keçirilir. Siz əkirləri görürsünüz. Və Mehriban xanımın adından da görürsünüz, orada əkril var, görürsünüz və digər Mədəniyyət Nazirliyinin adından əkrillər var. Bu çox önəmlidir və həqiqətən də insan çox fərəhlənir, çox qürur hissi keçirir. Çünki bilirsiniz, başqa sənət sahiblərini demirəm, amma sənət dünyasında olan insanların çox ehtiyacı var. Onlar elə səhnədə də gülçiçəyə layiqdirlər. Və öləndən sonra da o gün çiçəyin içində dəfn olunmaq onların haqlarıdır. Bir də alqışlarla dolu sağlık. Ha, alqışlar. Güzel bir alqışlar. Bütün sənətkarlarımıza sağlığında qismət olsun yəni. Azərbaycan xalqı böyük bir sərvət itirdi. Mədəniyyət sahəsi böyük bir sərvət itirdi. Başımız sağ olsun. Çox ağrılıdır, çox acılıdır. Hamı pisdir.
nə bilim, ən gözəl səs getdi, ən gözəl insan getdi. Getdi də, sadəcə getdi, zamanı çatdı, getdi. Kaş gecindən olaydı. Gecindən olaydı. Allah qəni qəni rəhmət eləsin, Aygün sevərlərin. Aygünün qohumları, yaxınları başı sağ olsun, Azərbaycan başın sağ olsun. Doğruna da böyük sərvət itirdi. Və Səidə xanım da buradadır. Sənət dostunuz deyil olsun. Səidə xanım, başın sağ olsun. Sənət dostunuz dünyada, canlı efirdəyik. Nə demək olar Allah? Heç inanmaq çox çətindir. Həmişə deyirəm, deyəcəm də. Allah, Azərbaycan sərvəti əldən getdi. Səs sərvəti. Azərbaycan səsi ilə üzünü hər yerdə ağ edən insan, ağ edən sənətkar dünyasını dəyişdi. Çox heyf. Çox heyf. Çox bilsəydim, vallahi adam sonra deyirsən, bilsəydim. Bilsəydim, görərdim. Axır zaman Elnura dedim ki, Elnurə gedək görüşə Aygün xanımla. Vallahi Allah şahid. Sonra nə oldu? Birdən-birə bu xəbəri işləndə... Nə bilim. Pandemiya bizi çöktürdü. Hamımız evdə oturmağa başladı. Hamımız uzaqlaşmağa başladı. Hamı bir-birindən qaçmağa başladı. Hamı... Mən çox yaxınlıydım. Xodurqası, ən yaxın, doğumlu. Rəfiqəsi sevdi. İnsanımızdı bizim. Əməklər artistiydim. Mən... Adam iyrənirdi. Söz deyə bilmirəm, sözüm bittiyi andayır biz artıq. Sözümüzün kəsildiyi bittiyi andayır. Qədrimizi biləyin, nə olar? Qədrimizi sağ ikən biləyin. Nə olar, xayiş edir. Elgiz? Deyirəm ki, bunun balası görəsən nə olacaq, uşaq harada qalacaq, necə olacaq? Görəsən kim, xalası var. Xalası var. Balası, hə, xalası. Əslində... Biz böyümədik, sən böyümədin, o böyümədi, hamımız böyüdük də. Xanımın qızı gəlmişdi o gün. Mənim atam rəhmətə gedəndə mənim 12 yaşım var. Böyümədim, məndə 52 yaşım var. Əslində uşağın atası da var da, düzdür, onlar ayrılsalar belə, amma danılmaz bir xronoloji atası var da bu uşağın, yəni genetik bir atası var, biyoloji atası var. Sahiblənsin bu uşağa, yəni mən düşünürəm ki, bugün uşaq ata obrazı çox vacibdir o uşaqda. İndiyə kimi Aygün həmişə öz, Aygün xanım rəhmətli, həmişə həm ata olub ona, həm ana olub ona, heç icazə də verməyib qururu. Mən düşünürəm ki, əgərsə bugün Esmirə xanım, sizə qurban olun, əgər bugün dövlət tərəfindən dəstək varsa, yəqin Mehriban xanım, onun qızının da gələcəyi üçün düşünürəm, o xanım biraz mərhəmətli xanımdır. Bu sözsüzdür, bu sözsüz olacaq. Kömək edəcək inşallah. Biz güvənirik xanıma, qızına baxırdı, dəyirdi, maddi yardım, onun məktəb ləvazimatların hər şeyini alırdı. Yəni, bazarlıq, yeməkdə, hər şey, hər şey. Mənim özüm gözüm qarşısında oldu. Maşın göndə Qaynar xanımdan biz... İndi maşallah, qız elə böyüyüb, yəni... Elə gözəl qızdı ki, maşallah. Həyat, bilsiniz, heyf Aygün öz cavan canına. Hər şey davam eləyəcək, həyat davam eləyəcək. Qız da böyüyəcək, toyu da olacaq. Amma heyf ki, çox cavan baxdı, getdi. Çox cavan. Qoşuldu minin ölüsünə. Allah rəhmət eləsin.